Dedilər və Amerikanın ilk qara dəyərli prezidenti seçilən Barack Obamanın ikinci and içməsi də gözlənilən 700-800 min bariyeri aşdı. Ölkənin hər yerindən gələn 1 milyona dək ziyarətçi prezidentin and içməsini müşahidə etmək üçün Vaşinqtonun Milli Parkında saatlarca növbə gözlədi. Biz saat 5-də durduq və bura saat 8-də çatdıq. Bizim kongresmen biletlərini bizə verdi ki, mərasimi müşahidə edə bilək. Biz çox həyəcanlıyıq ki, hamımız bir yerdə tarixin yazılmasının şahidi ola bildik. Birləşmiş Amerika qarşısında çıxış edən prezident bir dəfə də olsun demokrat və ya respublikacı sözünü dilə gətirmədi. Lakin siyasi liderləri birləşməyə çağırdı. Hər bir Amerika vətəndaşı zəhmətinin layiqli qarşılığını alana qədər mübarizəmiz davam edəcək. Biz hüquq və silah gücünə öz dəyərlərimizi və xalqımızı müdafiə edəcəyik. Amerika dünyanın bütün nöqtələrində güclü ittifaqların aparıcı qüvvəsi olaraq qalacaq. Dünyada yaranmış böhranların həllinə qadir olmayan məsələləri yeniləyəcəyik. Afrika mənşəli Amerikalılar üçün isə bu mərasim tarixi ədalətin bir daha təsdiq olunmasıdır. Bu xanım mərasimə Amerikaya qul kimi gətirilən ulu əcdadlarının şəkillərlə gəlib. Bu, ruhları şad olsun deyir. Prezidentin silah nəzarət qanunundan başlamış, abort, cinsi azlıqlara dək olan siyasətinə qarşı çıxanlar piket keçirməklə öz etirazlarını bildirdilər. Beləliklə, bu dəfəki inaqurasiya 2009-cu ildəki rekordu qıra bilməsə də ABŞ tarixində ən izdihamlı tədbirlərdən biri oldu. Sevinc Osman qızı, Aytən Məmmətli, ANS, Vaşinqton.